Deməli davam edirik 3.3 mən mətn informasiyasının kodlaşdırılmasından. E, burada deyir ki, aşağıdakı məlumatda verilmiş və baytlarla kodlaşdırılmış müxtəlif simvolların sayını tapın deyir. Biz bilir, bilirik ki, bir baytımız 8 bitdir. Deməli verilmiş bu kodu 8-8 bölməli 2 4 6 8 2 4 6 8 4 6 8 2 4 6 8 2 4 6 8 aha Bunları böləndən sonra bizə lazımdır ki, müxtəlif simvollar. 0 1 10-dan başlayan baxırıq, təkrar var, var. Məsələn, buna A hərfi verirəmsə, 0 1 10 harda varsa, ona da A verirəm. Yerdə qalan 00101-dir. Elə bir təkrarlanan yoxdur. Buna B verirəmsə, bu da fərqlidir. Buna C, buna da D verirəm. Bizdən müxtəlif istəyir. Müxtəlif dediyinə görə bir dənə A götürürük, bir dənə B, bir dənə C, bir dənə də D. Əgər təkrarlanmayan müxtəlif desəydi, sadəcə BCD götürərdi. Ona görə burda cavab D variantıdır. İkinci də bizdə yenə eyni qaydada, amma bu dəfə eyni simvolları deyir. 2 4 6 8 bölürük. Bu şəkildə böldük. Yenə 0 1 10-dur və 0114, digərlər fərqlidir. 01 yenə də hər ehtimalla qaşı diqqətlə baxın. Aha. Bizdən eyniləri istəyir, eyni həm bir dənə burada, həm də burada var. Deməli 2 dənə eyni var. 2-də B variantı oldu. İndi də təkrarlanmayan eyni simvol, eyni kod olduğuna görə dediyim kimi, təkrarlanmayan deyəndə sadəcə B, C və D-ni götürürük. A-nı götürmürük. Yəni 3 dənə olacaq. 3-cüdə D variant. Eee, bir dənə diqqət eləmək lazımdır ki, burada yarım baytlarla dediyinə görə iş biraz dəyişir. Necə? Sadəcə baytlarla deseydi, dediyim kimi cavab 3 olaca idi. 3 dənə olaca idi. Amma yarım baytlarla dediyinə görə biz bunu 4-4 bölməliyik uşaqlar. Gəlin bölək. 1 2 3 4 5 Ha yəni etdi isə -yə bulduk. 10 10, 10 10 var. Məsələn, buna A deyirəmsə, 10 10 yenə var. O A deyirəm, başqa 10 10 yoxdur. 0 e, sonra baxaq. 111-lə başlayan varmı? Yoxdur. Bu B olsun. E, 1101 varmı? 1101-də yoxdur. Onun D burda da var. Bu da A olsun. bu da a-dır. E, 111 mənzə yoxdur. Bu məsələn 1101, 1101 də yoxdur bu c-dirsə. 0110 da təkrar yoxdur. Bu da d olsun. 0010 da yoxdur. Bu da e olsun. Bu da f olsun. Belə. Bizə deyir ki, təkrarlanmayan. Təkrarlanmayan dediyinə görə bir dənə f götürəcək. e də təkrarlanmır. e götürəcək. a təkrarlanır bir dənə d götürəcək, sonra c götürəcək, bir də b götürəcək. Deməli 5 dənə təkrarlanmayan simvol var. Sonra 4-cü e, də 64 simvolu əlifba ilə kodlaşdırmış informasiyanın ikilik kodu aşağıda verilibdir. Verilmiş informasiyada müxtəlif simvolların sayını tapın. Deməli, müxtəlif simvol tapmalıq 64 simvolu dediyinə görə 64 6 bit informasiyadır. Ona görə də 2 4 6 6 böləcək bunu 2 4 6 2 4 6 2 4 6 2 4 6. Bu şəkildə 6 6-ya böldük. Sonra yenə eyni qayda ilə 10 000 varmı? Yoxdur. Bu məsələn A dəsə, sonra 4 dənə 1 başlayıb, sonu 00 bitən, bu da yoxdur, bu da olsun B. 111-lə başlayan varmı? Bəli, var. Məsələn bu C-dirsə, bu da C-dir. Bunlar eynidir. Sonra D-dirsə, bu da olsun E. Fərqlidir. Məsələn bizə nə istəyildi? Müxtəlif simvol. Müxtəlif dediyinə görə bir dənə C, bir dənə E, D B, bir də A götürdük. 1 2 3 4 5 oldu cavab. D variantı. Eyni qayda ilə 64-də də eynidir. Sadəcə eyni simvolların sayını istəyir. Eyni simvol neçə dənə oldu? 2 dənə oldu. Eyni qaydada e, 64 6 6 bölürsüz. Orada da cavab B variantı olacaq. Burda isə təkrarlanmayan istəyir. 66 Alt bölürük. Təkrarlanmayan sadəcə səssiz yni götürəcəksiz, dni, e, bni, bir də a-nı. Deməli neçə dənə olacaq? 4 dənə olacaq. 6-da da d variantı. Sonra 7-də deyir ki, informatika sözünün yaddaşda saxlanması üçün nə qədər yer tələb olunur ASCII sistemində? Informatika bilirsiniz ki, 11 simboldur və 11 bayt deməkdir. Sadəcə fikir versəz, cavablarda 11 bayt yoxdur. Biz bu 11-i 8-ə vurmaqla bitə çeviririk və olur 88 bit. E variantı. ASCII ASCII-də biz bilirik ki, bir simvol bir bayta bərabərdir. Bir baytda 8 bitə bərabərdir. Ona görə informatika əgər 8 simvoldusa, 8 bayt deməkdir. 8 baytı da 8 dəfə artırıb 88 tapırıq. Sonra informasiya proseslərində eyni qaydada 11 12 13 14 15 16 17 18 19 baytdır. Deməli e, B variantı olacaq. 19 dənə simvol 19 bayt deməkdir. ASCII-də kodlaşdırılmış kilobayt sözü neçə bitdən ibarətdir? 2, 4, 6, 8 hərfdirsə, 8 simvoldursa bizdən bit tələb olunur. 8i 8ə vururuq, 64 eləyir. Sonra 10-cu da Unicode-da kodlaşdırmış cılıb sözü istəyir. E, deməli 8-dirsə, Unicode bilirsiz ki, 2 dəfə çoxdur. E, deməli 8 8 simvoldusa 2-yə vururuq 16 bayt eləyir. 16 baytı da bit tələb elədiyinə görə 8-ə vururuq, olur 100 q yox, 100 28 D variantı. Sonra insan kimi ləhsəzi Unicode standartına görə yaddaşda neçə bayt yer tutur? E, yenə sayırıq 2 4 6 8 10 12 simvoldu və Unicode-da dediyinə görə 12 və bayt istədiyinə görə 12-ni 2-yə vururuq, 24 bayt edir Unicode sistemində. 11 də bizdə C variantı olacaq. İnsana bənzənlər sözü Unicode standartına görə neçə bayt yaddaş tələb edir? Bu da eyni qayda ilə sayırıq 2 4 6 8 10 12 14 15 simboldusa 15-i 2 dəfə artıracağıq çünki Unicode tələb olunur. 30 bayt eləyəcək və bayt tələb olunur. B variantı sura 5 səhifəlik məlumat yaddaşda 8775 bayt yer tutur. Hər səhifədə 15 sətir olarsa, bir sətrdə neçə simvol yerləşir? Bu tip məs mə məsələlərdə uşaqlar həmişə bu düsturdan istifadə edirik. Q burada həcmi bildirir. Q bərabərdir simvol vurulsun səhifə vurulsun sətir vurulsun sütun bütün S-lər. Əgər biz simvol tapmaq istəyiriksə, təbii ki, simvol bərabər olacaq həcmi bölməliyik. Həcmimiz də 8775-dir və baytla ifadə olunur. Eyni ilə səhifə, sətir də baytla ifadə olduğuna görə 5-i də 15-ə vurmalıyıq. Yə Yəni 108775-i 75-ə böləndə 117 eləyəcək E variantı. Sonra məlumatın yazılması üçün hər səhifədə 25 sətir olmaqla 3 səhifə istifadə olunub. Hər sətirdə 60 simvol olarsa, həmin məlumatın həcmini, həcmini də tapmaq üçün bütün əsərləri vururuq. Yəni 25-i vuracağıq 3-ə, vuracağıq 60-a və cavabı tapacağıq ki, burada eləyir 4500 bayt. A variantı. Mətn yaddaşda 120 bayt yer tutur, mətn neçə simvoldan ibarətdir? ASCII sistemində biz bilirik ki, bir simvol bir bayta bərabərdirsə, onda 120 bayt da 120 simvola bərabərdir. Mətn yaddaşda 80 bit yer tutur, mətn neçə simvoldan ibarətdir? 80 bitdən bayta keçmək üçün 8-ə böləcəyik, eləyəcəyik 10 bayt. 10 baytda 10 simvol deməkdir. Cavab B variantı. Sonra Mətn yaddaşda 7 kilobayt yer tutur. Mətn neçə simvoldan ibarətdir? Deməli 7 kilobaytı simvola çevirmək üçün 7-ni 1024-ə vurmalıyıq. O da 7168 eləyir. A variantı. Mətn 128 simvoldan ibarətdir. Mətn kompüter yaddaşında nə qədər yer tutur? Kompüterin yaddaşında siz bilirsiniz ki, yenə eyni qayda ilə 128 simvoldusa 128 bayt yer tutacaq. Sura sənədin hər səhifəsində 32 sətir və hər sətirində isə 256 simvol var. Unicode sistemində kodlaşdırılmış mətn 1024 səhifədən ibarətdirsə, bu mətn yaddaşda neçə kilobayt yer tutur? Yəni əgər həcmi tapmaq lazımdırsa, bizə nə verilsə, hamsını bir-birinə vururuq. 32 2 üssü 5-dir. Vuracağıq 256 2 üssü 8-dir. Sonra Unicode sistemi dediyinə görə 2-yə vuracağıq, 1024 səhifə dediyinə görə 2 üssü 10-a vuracağıq və Bu ədədi biz bilirik ki, sətir simvol məsələləri baytla ölçülür. Kilobayta keçirtmək üçün 2 üstü baytdan kilobayta keçmək üçün 2 üstü 10-a böləcək. Və cavabımız 2 üstü 5, 2 üstü 8, bu 2 üstü 13 edir. Bu da 1 eləyir 2 üstü 14. Yəni A variantı. Sonra 2 səhifəli informasiya yaddaşda 258 bayt yer tutur. 1-ci səhifədəki informasiyanın həcmi 2-ncidən 2 iki dəfə çoxdur. Deməli, əgər 2-ci x-dirsə, 1-ci 2x-dir. Və bu 2 səhifəli informasiya 258 bayt yer tutursa, 2x-in üzərinə x gələcək, 258-ə bərabər eləyəcək. Və 3x-imiz əgər 258-dirsə, o zaman x-imiz 80 6-ya bərabər olacaq. Bizdən də birinci səhifəni istədiyinə görə, birinci səhifəmiz də 2 dəfə çox olduğuna görə, tapdığımız x-i 2 dəfə artıracağıq, 2-yə vuracağıq. Cavab eləyəcək 172. Yəni E variantı. Sura: Müəssisənin işçiləri haqqında ümumi məlumat 16 MB yaddaşa həkat edir. Hər bir işçi haqqında məlumat 8 səhifəlikdir. Hər səhifə 32 sətirdən, hər sətir isə 64 simvoldan ibarətdir. Müəssisədə neçə əməkdaş işləyir? 21-ci məsələdə də təbii ki, əgər bizə ümumi həcm verilirsə, bu ümumi həcmi biz Neynə Məli 16-nın 2 üstü 4 MB verilib. Mütləq şəkildə bayta keçitməliyik. Yəni 1 meqabaytimiz neçə baytdır? 2 üstü 20. E, 2 üstü 4-ü 2 üstü 20-yə vuran da cavab eləyəcək 2 üstü 24 bayt. Və əgər bizim həcmimiz varsa, təbii ki, bi, o, bizə verilən həcmi digərlərinə bölməliyik. 2 üstü 20-ni 4-ü bölürük 8 səhifə, 2 üstü 3 vurulsun, 32 sətr, 2 üstü 5 vurulsun, 64 də 2 üstü 6-dır. <laughs> Deməli, bu iləcək 8 14 2 üssü 24 2 üssü 14-ə böləndə 2 üssü 10, yəni 1024 E variantı edəcək. Deməli 1024 dənə əməkdaş işləyirmiş. Sonra 22-də mətn faylının tutumu 320 KB-dir. Fayl hər səhifəsində orta hesabla 32 sətiri olan kitabdan ibarətdir. Hər sətirdə də 64 simvol var. Fayl neçə səhifəsi var? Baxın, ə, bu tip məsələlərdə nəyin edirik? 320 kilobaytdsa, əgər mətn faylının tutumu biz yenə ümumi həcmi kilobaytdan bayta keçirdəcəyik mütləq şəkildə. Ə, və digərlərinə böləcəyik. Yəni yenə kəsrimizi çəkirik. Bizim həcmimiz nə qədərdir? 320 kilobaytdır. 320-ni kilobaytdan bayta keçmək üçün 2 üstdə 10-a vuracağıq. Digərlərini yəni də yəni 32-ni 64-ə məxrəcdən yazacağıq. Böləcək 2 üstdə 5-ə vurulmuş 2 üstdə 6-ya. Nəyi tapmış olacağıq? Sərhəni. Düzdürmü? Deməli 320-ni biz həm də sadələşdirə də bilərik, amma ehtiyac yoxdur. 2 üstdə 10-dur, bu da 2 üstdə 11-dir. Burda 2 qalır. 320-ni də 2-yə böləndə 160 eləyir. Cavab olur B variantı. Sonra 23-də 8-lik sistemində verilmiş 74 8-lik ədədinin informasiya miqdarı nə qədərdir? Bu tip məsələlərdə biz hər zaman onluq koda, yəni onluq say sisteminə keçirməliyik və neçə bit informasiya daşıdığına fikir verməliyik. Yəni 74 ədədini onluq say sisteminə keçirmək üçün nömrələyirik. 7-ni vururuq 8-ə, üstünə də 4 gəlirik. Cavab eləyir 5660 ə və 60 onluq ədəddisə, sonra baxırıq. Bu 60 miqdarı dediyinə görə neçə bit informasiya olacaq? Təbii ki 6 bit. Çünki 2 üstü 6 64-ə, 60 64-ə yaxındır. Cavab olur burada D variantı. <coughs> sonra Kitab orta hesabla 20 kilobayt tutma maliçdir. Kitabın bir səhifəsi hər birində 64 simvol olmaqla 40 sətrdən ibarətdir. Kitabda neçə səhifə vardır və ASCII sistemində istəyir. Yenə eyni qayda ilə bizə həcm verilibsə, kəsrimizi çəkirik, 20 kilobaytımızı yazırıq, amma mütləq şəkildə kilobaytdan bayta keçirik. Vururuq 2 üstü 10-a. Sonra digərlərini isə məxrəcdən yazırıq. 64 simvol deyir, 2 üstə 6 yazırıq. 40 sətr deyil, elə 40 sətrdə yazırıq. Və 2 üstü 10-dan 2 üstü 6 gedir. Burda 2 üstü 4, yəni 16 qalır. 40-ı 20 ilə aparırıq. Burda 2 qalır. 16-nı 2-yə böləndə 8 edir. Deməli 8 səhifədən ibarət imiş. Sonra 2.5 kilobaytlıq məlumat 4096 simvoldan ibarətdir. Bu məlumatın yazıldığı əlifbanın simvollarının sayını tapın deyir. E, deməli, biz burada əgər e, bu e, şübhəsiz ki, simvolun e, əlifbanın gücündən söhbətkidir. Yəni böyük N-i tap deyir və ümumi həcmimiz 2.5-dirsə, biz bu 2.5-i 2.5-i e, mütləq şəkildə kilobaytdan bitə keçitməliyik. Çünki simvollu əlifba məsələlərində mən qeyd etmişəm ki, həmişə həcm bitlə ifadə olunmalıdır. Çünki bizdə düstur bunu tələb edir. Q bərabərdir simvol vurulsun i düsturuna əsasən. Burda da Q bi, e, bitlə ifadə olunur. Simvola toxunmuruq, baytla ifadə olunur. İ-miz e isə bitlə ifadə olunur. Əvvəlki videolarda bunun izahını vermişəm. Bizdən sonda əlifbanın gücünü tələb edir, n-i 2 üsti n-i tapacağıq harda düsturunu. Deməli Q-müz e, 2.5 kilobaytdır. Biz bunu vururuq eyni tapmaq üçün i bərabərdir. E, vururuq 2 üstü 13-ə, kilobaytdan bitə keçirik və 4096 simvola bölürük. Yəni 2 üstü 12-yə bölürük. 2 üstü 12-nə 2 üstü 13 gedir, 2 qalır. 2.5-i də 2-yə vuranda 5 eləyir. Əgər i-imiz e 5-dirsə, n-imiz e də nə olacaq? 2 üstü 5 32. 25-də deməli oldu A variantı. Sura 10 ikilik vahidlə kodlaşdırıla bilən ədədlərin maksimal sayı 10 ikilik o deməkdir ki, i-miz 10-dur, bizdən n-i istəyir. Əndə Hartli düsturuna görə n = 2 üsti i düsturuna görə 2 üsti 10 1024 eləyəcək cavab B variantı. Sura 16 bitlə kodlaşdırıla bilən ən böyük natural ədəd. Bu tip məsələlərdə də ümumi olaraq bit deyəndə həmişə ağlınıza 2-nin qüvvəti gəlsin. 2-nin qüvvəti, 2-nin qüvvəti 16 olacaq. Yəni 2 üstü 16. 2 üstü 16 bilirsiz ki, 65536 deməkdir. Sadəcə burada ən böyük natural ədəd dediyinə görə Bu ölçü vahidinin ən böyük natural ədədi 65535 hesab edilir. Maksimal ədəd desəydi elə özünü götürmüş olardıq. Bir bitlə yaddaşda nəyi təsvir etmək olar? Bir bitlə yaddaşda təbii ki ikilik say sisteminin bir rəqəmini. Çünki biz bilirik ki, ikilik kodda, ikilik say sistemində hər bir 1 və 0-lar bir bit hesab edilir, qəbul edilir. Simvollar əməli yaddaşda necə təsvir olunur? E, İcilik kodlarla. Əməli yaddaşda ümumiyyətlə e, kompüterdə bilirsiniz ki, bütün informasiyalar ikilik kodla kodlaşdırılır. Yəni 0 və 1-lərə, bitlərə bölünür. 5 bitlə ən çox neçə simvol kodlaşdırmaq olar? Yenə, əgər 5 bit deyirsə, 2 üstü 5-dən söhbət gedir, çünki bitin yeri həmişə 2-nin qüvvətidir. Bu da 32 edir, C variantı. 64 simvolu əlifba ilə yazılmış məlumat 20 simvoldan ibarətdir. Bu məlumatın həcmi nə qədərdir? Ə, deməli yenə biraq qeyd etdiyim iki düsturdan istifadə edəcəyik. Əgər simvolu əlifba deyirsə, bizim nimiz 64-dür, o zaman i 6 bit deməkdir. 20 simvol deyirsə, simiz 20-dir. O zaman q bərabərdir 6 vurulsun 20, yəni 120 bit olacaq. Bizdən nə istəyir? Nəticəni baytla istəyir. Ona görə 120-ni qaydıb 8-ə böləndə 15 dəfə düşəcək D variantı. Sura: 10 müxtəlif simvolu kodlaşdırmaq üçün ən azı neçə bit yaddaşa ehtiyac var? Ona baxırıq ki, 10 hansı 2-nin qüvvətinə yaxındır? 4 bitə. Ona görə cavab burada olacaq E variantı. 64 simvolu bir sistemdə bir simvol neçə bit yaddar? 64 özü 2 üstə 6 dediyinə görə bir simvol 6 bit yaddaşa malik olacaq. 256 simvol yaddaşda 192 bayt yer tutur. Bu sistemdə hər simvola ayrılan yaddaş nə qədərdir? Yenə dediyim kimi, əgər simvolumuz 256-n 2 üstü 8 kimi yazıram və kümümüz baytla ifadə olunubsa, mütləq şəkildə bunu bitə keçitmək üçün 2 üstü 3-ə vururuq və sonra iyni tapmaq üçün 192-ni vurulsun 2 üstü 3-ü bölməli 2 üstü 8-ə. Bunlar gedir burda 32 qalır. 192-ni də 32-yə böləndə 6. 6 eləyir. Yəni 6 bit informasiya C variantı. Sonra 35-dən e, bizdən tələb olunan burda neçə müxtəlif simvoldur? Yəni biz n-i tapdıq 6-dır, düzdür? İndi isə bizdən n-i tələb eləyir. Yəni 2-nin qüvvəti 6-dırsa, özü 64 eləyir. Yəni B variantı eyni qaydayla tapırıq. 50 ədəd fərqli simvoldan ibarət olan bir mətni ən minimal əlifbada kodlaşdırdıqda yaddaşda nə qədər yer tutur? 50-nin özü neçə bit informasiya daşıyır? Ona baxırıq, 6 bit. Çünki 50 yaxında 64-ə. 64 də 2 üstü 6 deməkdir. Sonra da bu 6-nı qaydıb 50-yə vururuq, eləyir 300 bit. B variantı. <coughs> Sonra 27-də 128 simvollu bir əlifbada bir simvol ən az neçə bit yaddaş əhatə edir? Yenə 128 özü neçə bitdir? 2 üstü 7 hesab edilir. Ona görə burda olacaq 7 bit. İnformatika sözünün kodlaşdırıla biləcəyi ən minimal əlifbada maksimum neçə simvol ola bilər? İnformatika sözünün ən minimal əlifbasını tələb edirsə, burada təkrarlanmayan hərfləri götürəcəksiz. O da, yəni A-nı A təkrarlanır, bir dənə A, bir də İ təkrarlanır, İ. Yerdə 9 dənə simvol qalır. Bilirsiniz ki, 11 simvoldan ibarətdir. Yerdə, yəni bir dənə İ, bir dənə A, bir dənə T, K, M, R, O, F-nı, bunlar hamısı 9 simvol elədi. Yaxşı, bu 9 simvol neçə bit informasiya daşıyır? Təbii ki, 4 bit olacaq. 4 bit informasiya. Bəs yaxşı, bu 4 bit, yəni e, bizdən elə bir ki, biti soruşmur da, eni soruşmur. Enimiz 4-dür. Bizdən eni tələb eləyir ki, maksimum sayı biz demişik axı, n həm əlifbanın ölçüsüdür. En həm də həm simvolu əlifbadır, həm də Əlifbada maksimum ə, simvolların sayıdır. Ona görə 2^4 cavab eləyəcək 16 A variantı. Sonra informatika sözünün kodlaşdırıla biləcəyi ən minimal əlifbada bir simvol nə qədər yaddaş əhatə edir? Yenə dediyim kimi 4 bit ə, yaddaş əhatə edir. 64 simvollu bir əlifbada 64 simvollu bir əlifba da 128 simvol yaddaşda ən az neçə bayt yer tuta bilər. Elə bil 64 simvolu bir əlifba deyirsə, yəni böyük nimiz əgər 64-dürsə, onda iimiz 6-dır, düzdürmü? 128 simvol deyirsə, simiz 128, yəni 2 üstü 7-dirsə, ə yaddaşda ən az necə bayt yer tutur. Yəni qyumuzu biz bilirik ki, yəni 2 üstü 7-ni biz 6-ya vuran da bu bitlə ifadə olunur. Amma cavabı baytla tələb etdiyi üçün biz 2 üstü 3-ə böləcəyik 2 üstü 7-ni 2 üstü 3 gedir. Burda 2 üstü 4, yəni 16 qalır. 6-nı da 16-ya vuran da 96 eləyir. C variantı düz touldu C variantı. İşıqforun 3 müxtəlif işığı var. Bu işıqlardan hər hansı biri yanarsa, beynimiz neçə bitlik informasiya qəbul edir? Burada biz üçün neçə bit informasiya daşıdığına baxırıq. Yəni ikinin hansı güvətinə yaxındır? Təbii ki, 2 üstü 2-yə, 4-ə yaxındır bit istədiyinə görə cavab 2 olur. Yəni bunu tələb edir, qüvvəti tələb edir. Amma neçə informasiya, maksimum neçə simvol informasiya desə idi, o zaman cavab 4 olardı. Sonra <coughs> Unicode kodlaşdırmasında hər simvol nə qədər yer tutur? Biz bilirik ki, Unicode kodlaşdırmasında hər simvol 2 bayt yer tutur. Bir simvol 2 dəfə artıqdır. Yəni ASCII-də 1 baytdırsa, bir simvol 1 bayta bərabərdirsə, Unicode-da bir simvol 2 bayta bərabərdir. Sənəd Unicode standartından 1024 simvola Əlifba standartına keçirilən zaman həcmim 181 azalmışdır. Sənədin ASCII-də yaddaşı neçə? Burada bayt yazılıb, mənəcə cavab bitdir olmalıdı, yoxsa həm elə olmalıdı. Yenə də gəlin baxaq. E, Unicode standardı bilirsiniz ki, e, 16 bit deməkdir. 16 bit deməkdir Unicode standardı. 1024 simvollu isə 10 bit deməkdir, 10 bit deməkdir. Deməli 16x-dan azalıb 10x-ə 180 bit azalma baş verib. Bu da o deməkdir ki, 6ximiz əgər 180-dirsə, ximiz nə olacaq? 30 olacaq. Düzdür? Və bu bitlə ifadə olunduğuna görə, cavab da bitlə verilir. E, məsələn, baytla olmuş olsaydı, biz mütləq şəkildə 32-ni 8-ə bölməli idi, o da kəsrli ifadə eləyir. Kəsrli ifadədə cavablarda yoxdur. Sonra 44-də ola bilsin ki, burada yəni ə, çap səhifə olub bit istəyir. 44-də sənət uniko standartından 128 simvola alifba standartına keçirilən zaman yenə eyni qaydadır. 16 elə bil x-dən 128 7x-dir. 7x-ə keçilib 180 bitə bərabər eləyirik. Bunlar da bitlə ifadə olunur. Ona görə bitə də bərabər eləməliyik. 16x-dən 7x-i çıxanda 9x eləyir onda ximiz nə olur? 20 bit olur. Bu da bitdir. Cavab B variantı. Ötürülmüş informasiyanın miqdarı 7.5 kilobaytdır. Məlumdur ki, 7680 simvoldan ibarətdir. Əlifbanın gücünü müəyyən edin. Burada da qücümüz 7.5 e, * 2^13-ə keçirəcəyik. E, simvolumuzu, simvolumuzu uşaqlar. Mən 7680-ı 7.5 * 2^10 kimi yazacam. Özünüz də vursaz görərsiz ki, 7.5-i 2^10-a, yəni 1024-ə vuranda 7680-ı verir. Sadəcə ixtisarda sadələşmə olsun deyə bu şəkildə yazdım eyni tapmaq üçün 7,5 vursun 2 üstü 13-ü bölməliyik 7,5 vursun 2 üstü 10-a. Burada 7,5-lər gedir, 2 üstü 13-də 2 üstü 10-a böləndə 2 üstü 3, yəni 8 eləyir. Bizdən nə istəyirdi? Bizdə alifbanın gücünü, yəni eyni tələb etdiyinə görə 2 üstü 8 olacaq 256 A variantı. Sonra 46-da informasiya cəmiyyəti söz birləşməsinin informasiya miqdarı nə qədərdir? ASCII-də istəyir. E, yenə sayırıq. İnformasiya 11 olmalıdı. 12, 14, 16, 18, 20, 21. 21 e, baytdır, yəni D variantı. ASCII standartına görə hazırlanmış mətn yaddaşda 1024 kilobayt yer tutur. Əgər bu mətn Unicode standartına çevrilərsə, yaddaşda neçə meqabayt yer tutur? Deməli, əgər ASCII standartına görə hazırlanmış mətn 1024 bayt yer tutursa, Unicode-da 2 dəfə artıq olacaq, yəni 2 dəfə artacaq, 2048 bayt yer tutacaq. Ə amma, amma, aha, hə, burada ə, fikir meqabaytə fikir vermədim uşaqlar. 1024-ü 2 dəfə artıracağıq, 2048 kilobayt eləyəcək. Burada kilobaytın yeri baxır. Biz də bunu, məsələn, 2048 kilobayt cavablarda yoxdursa və bizdən megabayt tələb edilirsə, hətta. Bunu 1024-ə vurub megabayta keçitməli, o da 2 megabayt edir, cavab D variantı. Sonra 48-dən, deməli 64 simvollu bir əlifbada 128 simvol yaddaşda ən az neçə bayt yer tutur deyir. 64 simvollu əlifba o deməkdir ki, nimiz 64dursa, iimiz 6 deməkdir. Bu da nədən əmələ gəlir? Bunu da açıqlayım sizin üçün n = 2 üsti i düsturuna əsasən, əgər biz 64 = 2 üsti i yazırıqsa, 64-ü 2-nin qüvvəti kimi 2 üsti 6 yazmalıyıq. O zaman i-imiz 6-ya bərabər olur. Yəni burdan bilirik. Amma biz bu uzun uzadı yazmamaq üçün konkret 64-ə baxan kimi bilməliyik ki, 64 2 üsti 6-dırsa, i-imiz deməli 6-dır. 128 2 üsti 7-dirsə, deməli i-imiz 7-dir. Bu şəkildə sura deməli 128 simvol deyirsə simiz də 128 yəni 2 üstü 7-yə bərabər olacaq. Ən az neçə bayt yer tutur? Yəni qümüzü sonra bayta çevirməliyik. Biz 2 üstü 7-ni vururuq 6-ya. Bayta keçitmək üçün də bu bitlə ifadə olunur da, bilirsiniz. 2 üstü 3-ə bölməli 2 üstü 7-nin 2 üstü 3 gedir. Burada qalır 2 üstü 4 16. 16-nı da 6-ya vurduqda 96 eləyir C variantı. Sonra kitabın bir səhifəsi hər birində 60 simvol olan 32 sətirdən ibarətdir. 700 megabaytlı kompakt diskgə neçə belə səhifə yerləşdirə bilərik? Bu tip məsələdə də ən gözəl üsulu ümumi həcmi bölməkdir. 700 megabaytı öncəliklə təbii ki, çevirməliyik nəyə? Bayta. 700-ü vururuq 2 üstü 20-yə, meqabaytdan bayta keçirik. Digərlərini yazırıq məxrəcdən 2 üstü 6 vurulsun 2 üstü 5-i. Bu 2 üstü nə qədər eləyir? 11 eləyir. 20-y ilə gedəndə burada 2 üstü 9, yəni 512 qalır. 512-ni də 700-ə vuran da 14 hə 358400 eləyir. Yəni D variantı. Keçirək 50-yə. 50-də deyir ki, beş müxtəlif vəziyyətin hər birini kodlaşdırmaq üçün ən az neçə bitə ehtiyac var? Beş müxtəlif vəziyyət deyirsə və beşə baxırıq ki, bit dediyinə görə 2-nin hansı qüvvətinə yaxındır? 2-nin təbii ki, 2 üssü 3-ə yaxındır. Ona görə 50-də cavab A variantı eləyəcək. 3 bit bit istədiyinə görə 8 deyil də ə biti götürəcək, yəni ikinin güvətini. Sonra 12288 bit tutumlu informasiyanın həcmi neçə kilobaytdır? Burada da 12288-i öncəliklə bitdən bayta keçitmək üçün 8-ə böləcəyik, sonra da baytdan kilobayta keçmək üçün 1024-ə. Ya da də bir dəfəni 8192-yə bölməlisiz, yəni 2 üstü 13-ə. Gəlim bölmə daha asan olsun deyənə bu şəkildə mərhələləyə. 12-nin içində 8 1 dəfə. 42-nin içində 5 dəfə. 28-in içində 3 dəfə. 48-in içində 6 dəfə. Bu ədədi də qayıdıq 1024-ə böləndə 1 dəfə düşür. 512 eləyir. 512-yə də sıfır atsaq 5 dəfə düşəcək. Deməli, bu da bu ədədi, deməli biz nə edirik? 12288-i böldük, yəni ilk öncə 8-ə, sonra böldük 1024-ə kilobaytə keçitmək üçün. Tapdıq 1.5 kilobayt. C variantı. Sonra 52-ci misalda 1024 səhifədən ibarət olan sənədin hər səhifəsində 32 sətir və hər sətirində 64 simvol var. Bu sənəd 1024 simvollu əlifba standardı ilə kodlaşdırılmışdır. Sənəd yaddaşda neçə kilobayt yer tutur? Bu da çox diqqət tələb edən misaldır, amma çox sadə bir misaldır. Ee, yenə eyni qayda ilə e, nə görürüksə hamısını bir-birinə vururuq. Sadəcə burada 1024 simvollu əlifbanı 10 bit kimi, 10 bit kimi e, qəbul edirik ə ona görə 1024 səhifədən başlayıram burdan. Yazırıq 2 üstü 10 vurulsun 32 sətir 2 üstü 5 vurulsun 64 simvol 2 üstü 6 vurulsun. 1024 simvollu əlifbanda 10 bit götürürük. Və bu ədədi kilobaytla istədiyinə görə və 10 bitə vurduğumuza görə bu simvolu artıq bu bitlə ölçülür. Ona görə 2 üstü 13-ə böləcəyik ə 2 üstü 10-la 2 üstü 13-ü aparım. Burda 2 üstü 3 qalır. 2 üstü 11-lə 2 üstü 3 gedir, 2 üstü 8 qalır. 2 üstü 8 də 256 -də deməkdir. Bu da bizə 2560 verir. Yəni B variantı. 52 də bizdə oldu B variantı. Baxın, 2560. Sonra 53-dən Ə e, 2024 səhifədən ibarət olan sənədin hər səhifəsində 32 sətir və hər sətirində 64 simvol var. Bu sənəd yaddaşda 1.25 MB yer tutarsa, bu sənədin kodlaşdıracağı alifban gücünü istəyir. Aha, bu da çətin bir şey yoxdur. Neynirik. Burada həcmini veribdi yenə. 1.25-i yazırıq. Vurulsun e, MB-dan e, keçəcək bitə niyə bayta? Yaxşı, birinci e, bayta keçək oldu. E, megabaytdan bayta keçmək üçün 2 üstü 20-yə vururam. Digərlərini yazıram. 24 səhifədir, 2 üstü 10-umu yazıram. E, 32 sətirdir, 2 üstü 5-imi yazıram. 64 e, simboldur, 2 üstü 6-nı yazıram. Bütün bunlar hamısı bir yerdə nə qədər oldu? 2 üstü 21 artıq oldu, eləmi? Burda 2 qaldı. Ona görə bunu bir də 8-ə vuraq. 2 üstdü 3-ə vuraq. Çünki e, bayaq ki e, bilirsiniz də ki, bitlən ifadə olundu. Əlifbanın gücünü tapmaq üçün, iyni tapmaq üçün mütləq şəkildə biz həcmimizi bayaq ki məsələlərdə dönə-dönə bunu demişik, e, bir də çevirməliyik. Ona görə 2 üstdü 3-ü də 2-yə böləndə burda nə qalır? 4. 4-ü də 125-ə vuranda nə qədər eləyir? 0. 0 5 5 eləyir. B variantı tələsmirik. 5-i tapdıq. Bunun cavabı 5 elədi. İ-imiz 5-dir burada. İ-mi tapbışıq. Bizdən əlifbanın gücünü istəyir. N də bərabərdir 2 üstü 5. Nə eləyəcək? 32 eləyəcək. D variantı 53 Yenə dediyim kimi bax özünüzü çaşdırmayın. Simvollu əlifba məsələsidir. Sadəcə burada sadəcə simvolu vermir, həm səhifəni, həm sətiri verir. Qoy versin, narahat olma. Yeganə bu tipli məsələlərdə həmişə bahiti bitə çevir ə, vurur. Heç bir ə, yəni qaydanı pozaraq əslında normalda biz baytı bitə vurmuruq, mütləq şəkildə ya biti bayta keçirib vururuq ya da baytı bitə. Amma simvol əlifba məsələlərində bu tam tərsidir. Burada bax yenə eyni tipdir məsələdir, bunu yazacağam, diqqətli olun. E, yenə həcmimiz var 6 megabaytdır və megabaytdan ə birbaş keçirəm, keçid edirəm bitə. Yəni 2 üstü 23-ə vururam. Digərlərini yazıram. 32 səhifədir. 2 üstü 5 yazıram bura. Səliqəyə 256 simvoldu. 2 üstü 8 yazıram bura. 512 səhifədir. 2 üstü 9 yazıram. Və salam qalmadı. Əlifbanın gücünü istəyir. Yenə bizdən n-i tələb edir. Deməli 2 üstü 13 bir də 9 elədi. 2 üstü 22 ilə getdi. Burada 2 qaldı. 12 eləyir. Aha. E-mizə 12 tapdıq. Nimiz e də nə olacaq? 2 üstü 12. 2 üstü 12 də 4096-dır. B variantı. Sonra 300 bayt həcmində informasiya aşağıda verilmiş kodlaşdırma standartlarına görə neçə simvolu ifadə edir? Gəlin baxaq. Deməli ASCII, ASCII 300 baytdırsa, elə 300 bayt deməkdir. E, düz ə biz nə edəcəyik? Elə bir ki həcmi verib, 300 bayt verib, eləmi? Həcmi bayaq demişdik ki, bu tip məsələlərdə nəyinə məliyik? Yenə simvolu əlifbadan söhbət gedir. Həcmi mütləq şəkildə keçirtməliyik bitə. Ona görə vurmalıyam 8-ə, düzdürmü? ASCII də biz bilirik ki, elə 8 bit deməkdir. Deməli simvolu tapmaq üçün, simvolu tapmaq üçün 300 vurulmuş 8-i böləcəm 8-ə. Yenə deyirəm, ASCII bizdə 8 bitdir. Unicode bizdə 16 bitdir. 64 simvollu da 6 bitdir. Yəni düşünün ki, burada sizin iyiniz 8-dir, 16-dır, 6-dır. Eee ümumi həcm 300 vurulsun 8 bitə çevirdim. Bu 8-ə böldüm, cavab elədi 300. Deməli, birincimiz ASCII-miz eliyəcək 300. Bu oldu 300. Bura yazaq. İkinci də yenə eyni qaydayla simvol bərabərdir 300-ü mən vururam 8-ə, amma bu dəfə nəyə bölürəm 16-ya. 16-ya bölərkən 2 150 eləyəcək ikinci. Üçüncüdə, üçüncüdə S bərabərdir ə 300 yenə vurulsun 8-i olduğu kimi yazıram. Bu, yəni burdakı ümumi həcmin baytı bitlə ifadə edirəm. Ona görə 8-ə vururam. Bölürəm 6-ya. 6-ya böləndə 300-nə 6 getdi, burada qaldı 50. 50-ni də 8-ə vuranda 400 eləyir. Yəni birinci elədi 300, ikinci elədi 150, üçüncü elədi 400. C variantı. Belə. <coughs> Sura 4096 səhifəlik informasiyanın hər səhifəsində 1024 simvol var. Bu sənəd Unicode standartında kodlaşdırılmışdır. Sənəd yaddaşda neçə meqabayt yer tutur? E, yenə eyni tipdədir, sadəcə e, burada nəyinirik? Ümumi həcmini tapırıq. Simvolu alfabə məsələsi deyil. E, 4096 səhifədirsə 2 üssü 12 İmin 24 simboldusa 2 üstü 10, Unicode dusa 2 və e, bilirsiz də səhifə baytla ölçülür. Cavabı megabaytla istədiyinə görə bölürük 2 üstü 20-yə. Yuxarıda 2 üstü 12, 10, 22, bir də 1, 2 üstü 23 var. 2 üstü 20-yə böləndə nə qalır? 2 üstü 3, yəni 8. Cavab eləyir B variantı. Sonra 57-də məlumat 32 simvolla əlifba standartı ilə kodlaşdırılmışdır. Bu məlumat 4096 simvolla əlifba standartına keçiriləndə həcmi 7 kilobayt artmışdır. Məlumat neçə simvoldan ibarətdir? Bu tip məsələdə nəyinərik? Deməli, 32 simvollu əlifba dediyinə görə bu 5 bitdir. Bu 5 bitdir, 5x yazaq. 4096 simvollu da 12x-dir. Yazaq 12x. -5x = kilobaytı da bitə keçirməli. 7-ni vırmalıyıq nə? 2 üstü 13-ə. 12x-dən 5x çıxanda 7x eləyir və burdakı 7-lər ixtisar gedir, x-də qalır 2 üstü 13, yəni D variantı. Sonra sinifdə olan şagirdlər haqqında informasiya ümumi yaddaşı 10 megabaytdır. Hər şagird haqqında informasiya 256 səhifədən ibarətdir və hər səhifədə 32 sətr olmaqla bax bu burada da burada da şagirdin sayını istəyir. Ümumi həcmini verib bizə, verib 10 MB-də eləm uşaqlar. Onu vurmalıyıq nəyə? 2 üstü 20-yə. Çünki, çünki e, dəfələrlə demişik ki, səhifə məsələlə baytla ölçülür. Megabaytdan da bayta keçmək üçün 2^20-yə vururuq. Bölməlik nəyə, digərlərinə, yerdə qalan 256 2^8 deməkdir. 32 2^5 deməkdir. 128 2^7 deməkdir. Və bunların ham və uniko standartıdır, vururuq 2-yə. Deməli, burada 2^20-dir, burada isə 2^13 220 1 alınır. Düzdür? 220-ni 221-ə böləndə burda 2 qalır. Onu da 2-yə bölürük, 5 eləyir. Cavab olur D variantı. Deməli söhbət 5 şagirddən gedirmiş. 59-da baxaq görək, məncə eyni tipli misaldır. Baxaq. Sinifdə hər bir şagird üçün şəxsi iş jurnalı tərtib edilib. Hər bir jurnalda 2 kilobayt həcmində şəkil və 8192 simvoldan ibarət Mətn informasiyası mövcuddur. Jurnal 4096 simvol əlifba standartı ilə kodlaşdırılmışdır. Bütün məlumatlar qovluğa yüklənən zaman, a, biraz bu qarışıqdır. Ümumiyyətlə şəkil, mətn məsələsində sizə tövsiyəm budur ki, hər şeyi ayrı-ayrılıqda yazın. Məsələn, şəkil, çünki bunlar sonda şəkillə mətn heç vaxt bir-birinə vurulmur. Həmişə sonda toplanır. Deməli şəklin ümumi həcmi bizə verilib 2 kilobayt. Mətnin də ümumi həcmi bizə verilib. Yox, verilməyib, simboldan ibarətdir deyir. Okay, həcmi özümüz tapacağıq. Deməli mətndə bizə deyir ki, simvolumuz 8192 simboldan ibarətdir. Yəni 2 üstü -dü 13-dür. Sonra E, jurnal 4096 simvol əlifba. Yəni eynimiz əgər 4096dısə, daha doğrusu 4096-nı 2 üstü 12 kimi yazsaq, iimiz deməli nə deməkdir? 12 deməkdir. Aha. E, bu varsa burdan kökümüzü tapaq da həcmimizi. Neynirik? 2 e, üstü 13-ü vururuq 2 üstü 12-yə. Bu da bizə nə verir? 2 üstü 25. E, düzdürmü? Ayox, 12-yə vurmalıyam. Üzrli sayın. Çünki i-imiz 12-dir. Burada biraz səxflik oldu. Və şəkil əgər kilobaytla ifadə olunubsa, bu həcmi də kilobayta çevirmək üçün 2 üstü 13-ə bölürük. Cavab nə eləyir? 12 kilobayt. Deməli, mətnin də tapdıq ki, 12 kilobaytdan ibarətdir. Sonda bu mütləq şəkildə mətnən grafiki, yəni şəkli topluyuruq. 12 ilə 2-ni topladıq, elə də 14 kilobayt. Bizdən də deyir ki, bütün məlumatlar qovluğa yüklənən zaman ümumi yaddaş 140 kilobayt olmuşdur. Sinifdə neçə şagird təhsil alır? Və sonda bunu 140-ı 14-ə bölürük, 10 şagird deməli təhsil alır. Cavab olur E variantı. 60 da ə, məlumat 2048 simvolla əlifba standardı ilə kodlaşdırılmışdır. Ə, bu məlumat ASCII standartına keçirilən zaman həcmi 6 kilobayt azalmışdır. Məlumat neçə simvoldan ibarətdir? Bu da sizi qorxutmasın. 2048 11 bit deməkdir, yəni 11x deməkdir. E, ASCII onsuz da bilirsiniz ki, 8 bit, yəni 8x deməkdir. Yenə 11x-dən azaldırıq 8x-ə. 2 6 kilobayt deyir. 6 kilobaytı da mütləq şəkildə bitə, çünki bunlar bitlə ifadə olunmursa, bitə də bərabər eləməliyik 2 üstü 13. 11-dən 8x çıxanda bizə 3x-i verir. 2 üstü 13 6 ilə 3 getdi. Burda qaldı 2. Ximiz də bərabər olur nəyə? 2 üstü 14-ə. 2 üstü 14 bizə 16384-ü verir. Sonra verilmiş mətnin 32 simvolluq bir əlifbada kodlaşdırıldığını bilərək 45 bitlə kodlaşdırılan sözü tapın. Aha, maraqlı sualdır. Hə. Burda deməli ümumi həcmimiz çox maraqlı bir misaldır nə mənada. Çünki biraz fərqli tipdədir. Biyaxçılar demək olar ki, eyni gedir. Burda sizin gözünüzü qorxutmasın. Əslində Q-umuz, yəni ümumi həcmimiz deyək ki, 45-dir. N əgər 32-dirsə, avtomatik E-imiz nəyə bərabərdir? 5-ə. Simvolu da tapmaq üçün necə məhsulz? 45-i 5-ə bölməsiz 9. Və salam cavablarda 9 hərfli simvol hansıdırsı? Odur. O da D variantıdır. Keyfiyyət sözü. Sonra Unicode standardı ilə kodlaşdırılmış mətn 1024 simvollu kodlaşdırmaya çevrilən zaman həcmi 480 bit azaldı. Bu çevrilmə zamanı bir simvolun informasiya miqdarı neçə bit azalır? Burada da Unicode standardı bilirsiniz ki 16 bit deməkdir. 16x-dən 1024 də 10 bit deməkdir. Yəni 2 üstü 10. 10x-i azalıb 480 bit yazırıq elə bit olduğuna görə. 16-dan 10 6x-imiz 480-dirsə buna aid elə bil işləmişdik. Bu da olacaq 80. Bizdən nə istəyir? Bu çevrilmə zaman simvolun informasiya miqdarı neçə bit azalır? ə neçə bit azalır? Aha. Əslində uşaqlar, burada elə 16 bitdən biz əgər 10 biti çıxırıqsa, elə 6 bit azalma baş verir. Çaşdırıcı bir sual idi. Yəni bunu hesablamağa ehtiyac yox idi. 63 də aşağıdakı sözləri 64 simvolluq bir əlifbada kodlaşdırdığını bilərək uyğunluğunu müəyyən edəndə kosmos sözü 6 hərfdən ibarətdirsə 6 baytdır a e, yenə də 6-nı 8-ə vuranda 48 bitdir b birə deməli ab uyğun gəldi developer 2 4 6 8 9 baytdır 9 bayt yoxdur 9-u 8-ə vuranda 54 bitdir yəni 2-yə d uyğun gəldi structur sözü 2 4 6 8 baytdır 8 bayt yoxdur 8 dəfə 8-in 8, 8 bayt var. Baxım 2 4 6 8. 8 bayt 8-i də 8-ə vuran da 64 bit eləməlidir, amma cavabda yoxdur. Hə, üzrlü sayın. 64 simvollu sözünə heç fikir verməmişəm. Hə, biz burada, biz burada artıq hə, onda tam başdan başlayaq. 64 simvollu deyəndə düşünün ki, burada kosmos S-imiz əgər 6dısə, i-imiz əgər ə, yenə o da 6dısə, ümumi həcm təbii ki 6 bayt gedir. Birə A uyğun gəlir gəlmək. Sadəcə, sadəcə biz bu ə, misala əsasən həll etməliyik. Çirimiz də olacaq 36 bit. Deməli, 36 bitdiksə birə C uyğun gələcək və 36 e, biti də təbii ki, 8-ə bölmək olmur. Ona görə de, e, developer sözünə keçid edirik. E, 2 4 6 8 9, düzdür? E, 9 dənə deməli simvoldusa, i-imiz də 6dısə, kümüz bizim nə olacaq? 9-u 6-ya vuracağıq, 54 bit olacaq. 54 bit də D-yə uyğun gəldi ə sonra struktur sözüdə 2 4 6 8-dir. Simvol əgər 8-dirsə, i-imiz yenə 6-dır. Çüyümüz 8 dəfə 6-nı eləyəcək 48 bit. Ə, 48 bitdə B variantıdır və 48 də 8-ə bölünür, 6 bayt eləyir, A da uyğun gəlir. Və salam. Bir də hə birdən nə idi bizdə? 36 bit. 36 biti biz 36-nı 8-ə böləndə bizə 4.5 baytı verir. Yəni kəsrli hissəni mənim gözümdən qaçmışdı burada 4 dəfə düşür 32, 40-ın içində də 5 dəfədir. Yəni 1-ə E uyğun gəlir. Beləliklə 1-ə CE, 2-yə D, 3-ə də, də BA uyğun gələcək. Səf fikri seçindir. Səf fikri seçəndə baxaq. ASCII kodlaşdırma sistemində bir simvol üçün informasiya miqdarı 8 bitdir. Xeyr. Bəli, düzdür. 8 bitdir və 1 bayta uyğun gəlir. Bizə lazımdır ki, yanlış fikri tapaq. Deməli, 1 doğru oldu. İkincidə Unicode kodlaşdırma sistemində 2^16 sayda simvol kodlaşdırmaq olar, doğrudur. ASCII kodlaşdırma sistemində 20 kilobayt yaddaşda yer tutan bir informasiya Unicode kodlaşdırma sistemində 12. Xeyr, tə əksinə, əgər ASCII-də 10-dusa, Unicode-da -də 2 dəfə çox olmalıdı. Ona görə C variantı səhv verilib uyğunluğunu müəyyən edin deyir. Əlifbanın gücü Xa bərabərdir. Həm əlifbanın gücü Xdirsə, yəni burada birimiz nə olmalıdır? Aha, deməli gəlin birinci bunları sadələşdirək. Birbizdə ximiz deməli nə olacaq? Hər tərəf kvadratdan alsaq 12 olacaq və əgər nimiz 12dirsə, e, bu deməyə çalışır ki, yəni ximiz e, yəni n bərabərdir burada xdir. Nimiz e, əgər 12dirsə, 12, 12 neçə bit informasiya daşıyır uşaqlar? Yəni 12 2-nin hansı qüvvətinə yaxındır? Təbii ki 4-ə. Ona görə 4 bit informasiya daşıyacaq və birə b oyun gələcək. Eləcə də 2-ni sadələşdirək. 2-ni sadələşdirəndə x bərabər olacaq nə? 8^10 O da nə eləyir? 18. Yenə 18 ədədi baxacağıq 2-nin hansı qüvvətinə yaxındır? 4-dən keçibsə 5 qüvvətinə. Bu da olacaq 5 bit. 5 bit E olacaq. 2-yə də E oyun gəlir. 3 də 1024dırsə, 1024dırsə. 1024 elə 10 bit deməkdir. C oyun gəlir. 1 B, 2 E, 3 C. B variantı. yoxsa baxım gözümdən qaça nəsə varmı kitabda deyəsən cavabı 45də e verir. Baxaq. 1-ə b-ni yazdıq, 2-nə e yazdıq, cd de deyir. Baxaq d-niyə uyğun gəlir. Hə, bayta keçirdiblər. Baxaq 10 biti böləndə 8-ə bir dəfə, bəli düz deyirlər ə düzdür düzdür 2 təmizdir 25 bayt deməli dey də uyğun gəlir deyənə b ola bilməz düzdür bayta çevirdiklərinə görə belə 66-da Coral Trais və, və Streamline vektorizatorlarda cümləsində 1024 simvolluq bir əlifbada kodlaşdırıldığını bilərək ən böyük həcmli söz ilə ən kiçik həcmli söz arasındakı fərq neçə baytdır deyir bunu tapmaq üçün nəyinirik Burda ən böyük sözümüz vektorizator sözüdür, bunu götürəcəyik. Ən kiçik söz isə və sözüdür. Ə, və bizə nəyi istəyir? Onun fərqini istəyir, düzdür? 1024 simvol alfabada. Biz bunları fərqin tapıb sonra 1024 simvolunu tapacağıq. Məsələn 2, 4, 6, 8, 10, 12, 14, 16, 18, 18 burdadır. 2 İki burdadır. 2-ni çıxdıq, nəylədi? 16, düzdür? 16 simvol oldu. 1024 simvolluq bir əlifba deyirsə, i-imiz də nədir? 10-dur, düzdür? Deməli, 16-nı 10-a nə niyəcəyik? Vuracağıq, qünü tapmaq üçün. Onu vururuq 16-ya eləyir 160. Unutmuruq ki, bu bitlə ifadə olunur. Cavabı bizə baytla tələb eləyir. Bölürük 8-ə, olur 20. B variantı. 66 da deməli belə oldu. 67-də elektron sayğac Unicode əlifbasında olan informasiyanı 16 simvollu əlifbəyə çevirmiş, daha sonra məlumatın 50%-ni sildikdən sonra onun 40 bayt həcmi qalarsa, məlumatın ikinci həcmini müəyyən edin. Gəlib baxaq. Deməli, C Unicode əlifbasından olan informasiya 16 simvollu əlifbəyə çevrilib. Unicode bilirsiniz də ki, 16 x deməkdir, yəni 16 bit. 16 simvollu da 4 x deməkdir. 4 x-ə çevirdi. Daha sonra məlumatın 50%-ni sildikdən sonra 50%-ni də siləy. 40 bayt qalıb. 40 bayt yəni bitə ə, bərabər eləmək üçün 8-ə də vururuq. Ə, sonra burada nə qalır? 16x-dən 4x çıxanda 12x, 2-ni atıram qarşı tərəfə. Ə, bu da bizə nə verəcək? Ə, 80 vursun 8 640. X də bərabər olacaq 640-ı da 12-yə vuran böləndə 30. O, bizdən nə istəyir? Məlumatın ilkin həcmini. Məlumatın ilkin həcmi bizdə Unicode sistemi idi. 16-nı 30-a vuranda 0 18 480. Hə, uşaqlar. Bu tip məsələlər də ümumiyyətlə koderada bu məsələdən çaşdırıcı növüdür. Mən indi sizə bunu elə izah eləyəcəm ki, siz bunu heç bir şəkildə çaşdırmıyasınız. Baxın, əgər əgər ə, burada Unicode əlifbasında olan informasiyanı 16 simvolla əlifbalaya çevirmiş deyirsə, yəni burada hər hansı bir vergül artıq var da, yəni artıq bu informasiya 16 simvollu informasiyadan söhbət gedir. Çünki biz biz sadəcə Unicode-dan yazılsaydı ki, unikottan keçid edib 16 simvola. Hə, o zaman biz 16x-dən 4x-i çıxardıq. Amma artıq 16 simvolla əlifbada olduğuna görə biz sadəcə 4x ilə iş görəcəyik, 4 bitlə. Deməli 4x 50% silinib. Deməli 50%-i tapmaq üçün 50-yə vurub 100-ə bölürük. Və 40 bayta bərabərdir. 40 baytımızı da ə bir də çeviririk çünki bu 16 simvolla əlifba bitlə ifadə olunur axı. Deməli burada 2 qalır. 4-də 2-yə bölürük 2x. 2x-imiz əgər 320-dirsə, x-imiz olur 160. Biz də indi ilkin həcmi tələb edir. İlkin həcmi tələb etdiyinə görə və bu ilkin həcm Unicode sistemində olduğuna görə, baytla istədiyinə görə 160-ı Unicode neçə neçə baytdır? 2 baytdır. 1 simvol 2-yə vururuq, eləyir 320 cavab olur B variantı. Sura, məsələn, kitab 128 müxtəlif simvoldan ibarətdir. Bu kitab Unicode standardı ilə yazılmışdır. Əgər bu kitabı yazmaq üçün ən minimal əlifba tərtib olunsaydı, informasiya həcmi nəcə bayt azalmış olardı? Deməli biz bunu iki üsulla. Birinci üsul simvolla əlifba üsulu ilə tapacağıq. İkinci üsul isə sadəcə Unicode standardı ilə həcmini tapacağıq. Ə birinci üsuldə 128 simvol deyirsə, simvolumuz 128, yəni 2 üstü 7-dir. Ən minimal əlifba dediyinə görə 128 özü neçə bitdir? i bərabər olacaq 7 bitə. Burdan da k-ni tapmaq üçün 2 üstü 7-ni vurmalıyıq 7-yə. Və neçə bayt dediyinə görə mütləq şəkildə biz bunu bitdən bayta keçiririk, bölürük 2 üstü 3-ə. Burda qalır 2 üstü 4, yəni 16. 16-nı 7-yə vururuq, eləyirik 112 bayt. Birinci həcmimizi tapdıq. İkinci həcmi tapmaq üçün burdakı 128 2 üstü 7-ni vurmalıyam Unicode-da. O da 2 üstü 8, yəni 256 eləyir. Neçə bayt azalıb deyirsə, əvvəl 256 idi, sonra 112 olub. 256-dan 112-ni çıxıram, 144 eləyir B variantı. Sonra şagird Unicode-da mətn yazır. Əlavə boşluqlar yoxdur. İlan tısbağa kərtənkələti imsah sürünənlər sinfinə aiddir. Sonra bir sözü silir. Söz silinəcək deyir. Lazım olmayan boşluq və vergüllə birlikdə silinir. Yəni 2 dənə simvol burda bizə əm, xəbərdarlıq verir ki, 2 dənə simvol silinir. Həm boşluq, həm də vergüllə birlikdə silinir deyir. Əgər silindikdən sonra məlumatın həcmi 16 bayt azalarsa, şagird hansı sözü silmiş olar? Uşaqlar 16 bayt deyirsə və yeni kodda kodlaşdırılıbsa, 16-nə yıl üçün olaraq 2-yə bölürük. Öz ə, həcmini tapmış oluruq, simvol həcmini 8-dir. Deməli 8 hərfdə. Və 2 dənəsi də silərkən biz bilirik ki, vergül boşluq gedir. 2 dənəsini də çıxırıq. Yerdə 6 dənə hərflə simvol qalır. 6 dənə hərflə simvolumuz bizim timsaqdır. Məlumat üzərində bəzi əməliyyatlar yerinə yetirildikdən sonra 32 bayt həcm qalmışdır. Məlumatın yarısı silinmiş, eyni zamanda Unicode kodlaşdırma sistemindən ASCII sisteminə çevrilmişdir. İndi məlumatın ilkin həcmi neçə bayt olmuşdur? Deməli, Unicode kodlaşdırma sistemindən ASCII sisteminə çevrilibsə, yenə 16x-dən ninirik. 8x-i çıxırıq və yaxud da 2x-dən byte-la yazaq. X-i çıxırıq, yarısı silinib 2-yə bölürük və 32 byte-a bərabər eləyirik x bərabər olacaq neçə? 232-yə vuracaq 64-ə. Düzdürmü? İlkin həcmini dediyinə görə, ilkin həcmimiz Unicode sistemidir. 64-ü də, də qayıdıb 2-yə vuracaq, olacaq 128. Mən bunu niyə sadəcə ASCII üzərindən etmədim? Çünki Unicode kodlaşdırmasının ASCII-yə çevrilməni burada göstərib. Demir Unicode kodlaşdırılmasından sonra ASCII-yə çevrilib. Məsələn, indi buna aid olacaq burada misallarda diqqətli olun. Fərqi anlayacaqsınız nə demək istədiyimi. 71-də deyir ki, məlumat üzərində bir neçə əməliyyat yerinə yetirilmişdir. İlk olaraq ayski əlifbasından 16 simvollu əlifbaya çevrilmiş, yarısı silinmiş ən son 20% arxivləşdirilmişdir. Əməliyyatlardan sonra məlumatın ümumi həcmi 20 bayt olmuşdur. Yenə diqqət diqqət eləyirik. İlk olaraq ASCII əlifbasından 16 simvolu fikir verin. Əlifbadan 16 simvol deyirsə ASCII bizdə nədir? 8x-dir. Çıxırıq 16 simvol nədir? 4x-dir. Desəydi ASCII əlifbasından sonra fikir verin burdakı cümləyə baxın. Ninikot əlifbasında olan informasiya va uzun uzadı demiş olsaydı, sadəcə 4x-in üzərində aparardım. Amma ASCII-dən o dəqiqə 16-lığa keçirsə, mütləq şəkildə 8x-dan 4x-i çıxırıq. Yarısı silinib deyir, bölürük 2-yə. 20% arxəlləşdirilib deyir. Bilirik də ki, faiz deyəndə həmişə 100-dən qaydıb çıxırıq. Bizə qalan hissə lazımdır. 80%-ni də burada tapırıq bu şəkildə və nə deyir hücum həcmi 20 bayta bərabər olub. 20-ni baytı da mütləq şəkildə bitə çeviririk, 8-ə vururuq. Niyə? Çünki ASCII simvol əlifbanı bitlə ifadə etmişik. 8x-dan 4x çıxanda burada 4x qalır. Həmin bu 4x-i 2-yənə aparıram, 2x qalır. Sonra Onu da 2 ilə aparıram. Burda 5, beş, 5-i atıram qabağa. Burdadakı 8-lə də bu 8 gedir. Cavab olur nə? X = 5 dəfə 20-ni 100. Düzdürmü? Sonra nə baş verir? Onun ilkin həcmi neçə bit deyir. Düzdürmü? Bit deyir və ilkin həcmimiz də nə idi? ASCII idi. ASCII bizdə neçə bit informasiyası idi? 8 bit idi. 100-ü neyinirik? qayıdı vururuq 8-ə cavab olur 800 bit D variantı Sonra e, 72-yə baxaq 72-də e, deyir ki 1/3-i silməklə yazaq 1/3 silinəndə hansı hissə qalır 2/3 hissəsi qalır 70% arxivləşir 100-dən 70-i çıxanda hansı hissəsi qalır 30% Otu svayz yazdıq. Unicode sistemindən ASCII sisteminə. Görürsüz eyni cümlədir. Sistemindən sisteminə, demir sistemindən sonra sözü demir. Və ya həlif basında olanda Unicode yazaq. Unicode'umuz bizim nədir? Elə bir dəfəlik baytla yazacağam. 2x - x kimi yazacağam. Sistemə çevirdikdən sonra 30 bayt olub. Bunu da 30 bayta bərabər eləyirəm. Deməli, gəlin ixtisarımıza aparaq. 3 dər getdi, onu 2-yə vurdum, 5, 5 atıram qabağa. 2x-dan x çıxanda ximiz bərabər oldu. 5 də 30-a vuranda 150-yə. Düzsümü? İlkin həcmin neçə bayt istəyir? Onu da baytla ifadə olunur. Və bizim Unicode-la sistemimiz Unicode-la e, kodlaşdırılıb. 150-ni qaydıram, neyinirəm 2-yə vururam. Çünki Unicode 2x idi, ASCII x idi. Cavab nə olacaq? 300. D variantı. Sonra 64 müxtəlif simvoldan ibarət məlumat ən kiçiyə əlifbada kodlaşdırılmışdır. Əgər bu məlumat Unicode əlifbasında kodlaşdırılsaydı, məlumatın həcmi neçə bayt olardı? Yenə 2 həcmi tapacağıq. Birinci simvolu əlifba məsələsi. 64 simvoldur. Simvolumuz 64-dür. 2 üstü 6 kimi yazıram ə e, imizin ən minimal deyəndə 64 izvi elə 6 bitdir. Küyümüzü də tapanda 6-nı vururuq 2 üstü 6-ya. Byte dediyinə görə bölürük 2 üstü 3-ə. Çünki bu simvol əlifba məsələsi həmişə <coughs> unutmayın bitlə ifadə olunur. 2 üstü 7 2 üstü 3 8 qaldı. 8 dəfə də 6-nı 48 eləyir. Sonra isə adi həcmini tapırıq. 64-dür 2 üstü 6. Unicode-du vururuq 2-yə 2 üstü 7, yəni 128 eləyir. 128 bayt neçə bayt artıb 128-dən qayıdıb bu 48-i çıxıram. Cavab nə eləyir? 80 bayt artıb. D variantı. Sonra 256 simvolu əlifbada kodlaşdırılmış məlumat Unicode əlifbasına çevrildikdən sonra ə, yarısı silinmiş ə, və 60% arxivləşdirilmişdir. Bundan sonra məlumatın həcmi 40 bayt olarsa, onun ilkin həcmi. Fikir verin. 256 simvolu əlifbada kodlaşdırılmış məlumat. Elə bil ki, burada fikir bitir. Demir ki, məsələn, 256 simvoldan Unicode-a keçərkən. Baxın, bu cümlədə bax bu ə, fərqi bir dənə duya bilsəz, ondan sonra hər şey sizdə alınacaq. Ona görə Unicode üzərindən hərəkətə keçirik. Unicode bizdə neçə bit e, baytla 2xdir, düzdür? 2 dəfə çoxdur. Nə deyir ki, çevrildikdən sonra yarısı silinib. Bunu 2-yə bölürük. 60% deyəndə 40%-ni tapırıq. 100-dən çünki 60 çıxanda 40 eləyir. Sonra da 40%-a bərabər eləyirik. 2-lər getdi, 40-lar belə getdi, x də bərabər oldu 100-ə. 100-ü atdım o tərəfə. İlkin həcmi istəyir. İlkin həcmimiz bizim 256 simvoldur və baytla deyir. 256 simvollu bilirsiniz ki, 8 bit deməkdir. Biz bu 100-ü 8-ə vururuq və bayta çevirmək üçün 8-ə də bölürük. 8-də gedir, elə cavabda 100 qalır. B variantı və sonuncu misal 32 simvolla əlifbada kodlaşdırılmış məlumat yenə burada fikir bitdiyinə görə biz bu hissəyə fikir verəcəyik 1024 simvolla əlifbaya çevrildikdə 1024 özü 10 bit deməkdir yəni 10x ilə hərəkətə keçirik yarısını sinni bölürük 2-yə Bundan sonra məlumatın həcmi 25 bayt olarsa, deməli bərabər eləyirik 25-i də mütləq şəkildə keçirdirik bitə, çünki bunu bitnə yazmışıq. 12 getdi burada 5x qaldı. 5-lə də 25 getdi, qaldı burada 5. 5 dəfə də 8-in 40 eləyir. İlkin həcmi baytla istəyir. İlkin həcmimiz 32 simvollu əlifba da 5 bitdir. Yəni 40-ı 5-ə vurub 8-ə bölməliyik. 40-la 8 gedir, 5 qalır. 5 dəfə də 5-in 25 eləyir. Yəni E variantı. Bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.